Salam dostlar. Bu gün biz riyaziyyat dərslərindən qaldığımız yerdən davam edəcəyik. Və qaldığımız yer belədirsə ki, keçən dəfə Pifaqor teoremi idi. Pifaqor teoremini, ondan sonra istikidənsə tərəflərinə görə üçbucağın növləri olacaq. Tərəflərinə görə üçbucağın növlərini indi sizə başa salacağam. Bu gün nəyə dostlar? Mən 2 dənə və ya xod vaxtımız çatsa 3 dənə video çəkəcəm. Çünki mən üstə dəqiqə ərzində bir onlayn dəstə olmalıyam və sizlə çalışacağam ki, ən azı 3 dərs başlasın. Yəni tez keçəy dərslərimizdə pirinci bir, bərabər yanlı üçbucaq. Bərabər yanlı üçbucaqda baxın, ancaq yanları bərabərdir. Yəni ki, bu hissəsi ilə bu hissəsi. Bunu adlandı ABC adında. Burada AB bərabər olur BC-yə. Bu da AB və BS yan tərəfləri adlanır. AC isə otacaqlar adlanır. Bərabər tərəfli üçbucaqsa, yəni ki, hər tərəfi bir-birinə bərabər olar. Məsələn, yan tərəfli kimi yox, bunlar təkçi yox. Həm bu, həm bu, həm də bu tərəf bir-birinə bərabər olar. Və bunların da üçünün də qiyməti eynidir. Məsələn, 60 dərəcə bu da olur, 60 dərəcə bu da olur, 60 dərəcə bu da olur. Müxtəlif tərəfli isə Mən baxın gördüyünüz kimi anca heç bir tərəfi bir-birinə bərabər olmur. Yəni ə, bura ayrı-cü dərəcədə olur, bir ayrı dərəcədə, bir ayrı dərəcədə. Yəni ki, heç biri, baxın belə yazaq da. A, B, C. AB bəra, bərabər deyil BS-yə, BS də nə də ki bərabər AC-yə. Yəni ki, heç bir tərəfi bərabər olmur. İndi isə keçək ə, növbəti dərsimizə. Ə növbəti dərsimizsə düzbucaqlı üçbucaqda ki, kiçik radius və böyük radiusun tapılmasıdır. Kiçik radius baxın belə bir düzbucaqlı üçbucaqdır. İçərisində bir dənə dairə çəkilib və bu kiçik radius adlanır. Bu kiçik radius adlanan kiçik radiusu tapmaq üçün isə r er, bə kiçik r er = a şurət düsturu gəlsin b - c / 2-yə böyük radiusu isə tapanda isə baxın bu isə böyük radius bu dəfə çevrənin içində olur düz bucaqlı üçbucaq. Burda isə baxın bu böyük radiusdan ancaq bu böyük radius bu böyük R ilə ifadə olunur. Baxın böyük R bərabərdir C bölünsün 2-yə. Deməli yəni ki C-ni tapacağıq. Bu C-lə də adlandırılır bu böyük radius. Bu xətt C-dir. Bu dairənin diaqonalıdır və burada ə artıq cini, yəni ki bunu tapandan sonra pifaqor teoremi ilə cini böləcək 2-yə və onun böyük radiusunu tapacağıq. Dostlar, mən elə 2 dənə dərs başı saldım və buna görə ki mənim də onlayn dərsim var idi indi. Gələn videolarda sizə inşallah 7 dənə dərsə birdən başa salacağam. Hə mən bir gündən bir video çəkirəm. Sağ olun dostlar, sağ olun. Və Instagramda mənə də təkib edin.